Sayğı ilə verilişini Andromed Klinikasının, Nur Təmizlik Xalça Yumanın, Artex Plasterlarının, NLP Centerinin, Hello Baby'nin, Bompani Məişət Avadanlıqlarının, Dərya Xalça Yuma Fabrikinin, Düyməci Jurnalının və Azmedia saytının sponsorluğu ilə izləyirsiniz. Necəsiz? Həftə sonu yenidən Sayğı ilə proqramı təbii ki fərqliliklə sizin qarşınızda. Xoş gəldin. Necəsən? Sağ olun. DJ Sevka. Yazılıb da hal-hazırda da burada. İşlər necə? Yaxşıdır, çox sağ olun. Sizin mövsümünüz başlayıb da dəniz kənarı, şəhər ətrafı. İnşallah. İnşallah. İnşallah yaxşı olar. Və belə deyək, siz də hər biriniz təbii ki istirahətlərə başlamışsınız. Məktəblərdə artıq dərslər bitib və hər şey gözəl. İstirahətin dadını çıxartaq deyirik. İlk qonağımı dəvət eləmək istəyirəm. Belə ki, ilk qonağım dəfələrlə bizim proqramda olan və belə deyək, öz söz söhbətləri ilə hətta sosial şəbəkələrdə belə trendə düşən Səma Abdullayeva. Elə sənə baxanda belə həqiqətən də yay əhval ruhiyyəsi var. İstirahətin başlayıb mı, yoxsa hələ yox? Hələ işləyirəm. Hələ işləyirəm, hələ işləyirəm. İstirahət yoxdur. Bir dənə də belə şey var da, deyirlər ki, yayda hər kəs istirahət eləyəndə show business çalışır. Çalışırıq. Elə deyilmi? Bəli. Elə isə çalışanda da nə lazımdır? İstirahət edən insanlara gözəl əhval ruhiyyəli mahnılar. Bəli. Yeni bir mahnı gəlir, Pərişan. Ay, nə gözəl. Pərişan niyə bəs? Pərişan, mahnının adı Pərişandı. Ha, görək də. Gəlsin gözəl mahnımız. Buyur, əzizim. Dərya Xalça Yuma bütün keyfiyyət standartlarına uyğun olan avadanlıqlarla xidmət göstərdi. Dərya Xalça Yuma xalçaların 1 kvadrat metrəsini 2 manat 50 qəpiyə deyil, 1 manat 90 qəpiyə indirdi. Bu fürsət qaçılmaz. Xalçaların yuyulub təmizlənməsi peşəkar qrup tərəfindən orqanik dərmanlar vasitəsilə aparılır. Bundan əlavə, yumuşaq mebellərin yerindəcə təmizlənməsi, tül, pərdələr, sintifon və ya yun yorğan döşəklərin yuyulması, kilim və xalçaların avirlok olunması da yerinə yetirilir. Ofisinizdən və ya evinizdən çıxmadan xalları təhvil alınıb, yuyulduqdan sonra təhvil verilməsi Dərya Xalça Yuma tərəfindən ödənişsizdir. Xidmətimizə 100% zəmanət veririk. Dərya Xalça Yuma. Təmizliyinizi bizə əmanət edin.
Təşəkkürlər. Ümumiyyətlə, səhnədə ifa eləyəndə geyim nə dərəcədə rahat olmalıdır? Çox rahat olmalı. Bu, narahatam məsələ. Çox narahatda. Hə, narahatam. Onu kiməsə, yəni ki, hazır alırsan, yoxsa kiməsə maddi yerlər istəyirsən? Yox, hazır alıram, hazır. Hə, ona görə bəlkə bu narahatçılığım var. Ola bilər. Ola bilər. Ola bilər. Elə isə növbəti qonağımı dəvət eləmək istəyirəm. Görək o nə dərəcədə rahatdır səhnədə. Gənc ifaçıdır, amma gənc ifaçı olmağına baxmayaraq artıq mahnıları ilə hətta Özbəkistanın xalq artistlərindən biri belə ona böyük pərəstiş eləyir. Hətta nələrsə söhbətlər olubdur, amma bütün bu söhbətlərin hamısını əlbəttə ki, özünüz studiyamıza gəldikdən sonra deyəcək. Belə elə qarşılamaq istəyirik Əli Əliyev. Əli, bu Özbəkistan nə məsələdir? Hər birinizi ürəkdən salamlayıram, Sayqa xanım. Çox şadam. Sağ olun. Şəkir edirəm ki, məni öz verilişinizə dəvət eləmişsiniz. Və mən Özbəkistanın xalq artisti Ulubek Rəhmətullayevin, dəyərli sənətkar Ulubek Rəhmətullayevin Qırmızı Alma mahnısını və digər bir mahnısını da onun xeyirdasına izinlə oxumuşam. Və o mahnı Özbəkistanda yayıldı və bu barədə istəyirsiniz ifadan sonra və yaxud da bir azdan... İfadan sonra əla. İnşallah. Buyur.
Teşekkürler. Həqiqətən də çox gözəl ifa idi. Çox gözəl mahnıdır bu. Amma Səma, heç sən də demədin mahnının müəlliflərin. Mahnının müəllifi bizim dəyərli xalq artistimiz Ağadaş Ağayeva məxsusdur. Şəxsən özə halallığını verdi ki, mahnı ikisində. Andromed Klinikası yüksək ixtisaslı həkimlərin və müasir standartlara cavab verən laboratoriyaların tək ünvanıdır. İlk gündən pasiyentlərin rəğbətini qazanmış və güvən yerinə çevrilmiş ünvan Andromed Klinikası. Andromed Klinikasının peşəkar həkimləri daima sağlamlığınızın keşiyindədir. Andromed Klinikası Mərdəkan qəsəbəsi və Bakıxanovda mərkəzləri var. Bu klinikaya ay ərzində ən azı 20-yə yaxın xarici ölkələrdən xəstələr müraciət edir. Klinikanın baş həkimi 28 illik iş təcrübəsi olan, xarici konfranslarda iştirak edən ali dərəcəli həkim, androloq, dermatovenerolog Cəfər Quliyev Mirzəli Andromed Tibb Mərkəzinin təsisçisidir. Dərya Xalça Yuma bütün keyfiyyət standartlarına uyğun olan avadanlıqlarla xidmət göstərir. Dərya Xalça Yuma xalçaların 1 kvadrat metrəsini 2 manat 50 qəpiyə deyil, 1 manat 90 qəpiyə endirdi. Bu fürsət qaçılmaz. Xalçaların yuyulub təmizlənməsi peşəkar qrup tərəfindən orqanik dərmanlar vasitəsilə aparılır. Bundan əlavə, yumuşaq mebellərin yerindəcə təmizlənməsi, tül, pərdələr, sintifon və ya yun yorğan döşəklərin yuyulması, kilim və xalçaların avirlok olunması da yerinə yetirilir. Ofisinizdən və ya evinizdən çıxmadan xallar təhvil alınıb, yuyulduqdan sonra təhvil verilməsi Dərya Xalça Yuma tərəfindən ödənişsizdir. Xidmətimizə 100% zəmanət veririk. Dərya Xalça Yuma, təmizliyinizi bizə əmanət edin. Doqquz proqramdan ibarət olan paslanmayan poladdan və ən əsası 3 qat şüşədən ibarət, bax beləcə, gözəl sobalar. Bu soyuducuların fərqi ondan ibarətdir ki, bax beləcə, burada ara kəsmələr yoxdur. Bax, bu qazlar yenidir, paslanmayan poladdandır, avtomatik qaza nəzarət də var burada. Oğlanlar və qızlar, xəbəriniz var, Düyməcik Uşaq Jurnalı görüşünüzə gəlir. Burada siz əlifbanı, saymağı, ingilis və rus dillərini öyrənəcəksiniz. 60 səhifəlik jurnalın hər sayında ibrətli nağıl, şən tapşırıqlar, ölkələrə səyahət, planetlərlə tanışlıq, heyvanlar və bitkilər barədə məlumatlar, analara məsləhət, texnoloji yeniliklər də var. Düyməcik oxuyub, jurnalın içində 16 səhifə rəngləmə, çoxlu hədiyə kuponları da var. Hər gün eyni xəbər saytlarına daxil olmaqdan bezmisiniz? Yazılan yanlış xəbərlər sizi məyus edir? O zaman sizi ən son xəbərlərin tək ünvanı olan Azmedia Az saytına dəvət edirik. Siyasətdən, şov biznesə, müharibədən, cinayətə, sağlamlıqdan, texnologiyaya, idmandan, valyutaya, məlumatlanmaq istədiyiniz hər bir mövzuda sizə kömək edə biləcək tək sayt. Səqə xanım, mən bir dənə söz deyim, mahnı yayımından çox şey asılıdır. Mən təbii ki, burada mənim dəyərli dostum Nadir Kərimi buradan salamlayıram. Mənim tüm mahnılarımı yayımın eləyir insan, YouTube üzrə işlərimi görür. Təbii ki, bugün onun ad günü, onu buradan təbrik edirəm. Nadir, sənə hətta ömür canı sağlıq arzulayıram. Ad günü olmasaydı, deyəcəkdim bu reklamdır, bunu verməyək, bu hissəni verməyək. Amma ad günündür, doğum günü mübarək. Mənim bütün YouTube işlərimi görür, yayımından çox şey asılıdır, onun işləri gözəldir. Allah onu var eləsin. Mahnı. Bən Sayğı xanım, bu mahnı Özbəkistanın xalq artisti Ulubek Rəhmətullayevindir, musiqisi. Sözləri də Fuad İbrahimovun, ustadımızın, Azərbaycanlı. Və elə, mən mahnı ifa etmişdim, 2 günüydü, YouTube-a yerləşdirmişdim. Biz getmişdik Gəncə səfərinə, konsertə, festivala. Elə gecə Ramazan ayıydı da, gecə harada saat 3-4 radələrində baxdım ki, bizim dəyərli söz ustadı, sevilən meyxanatçı Tərlan Noxanı mənə yazdı ki, bəs Tərhan dostum, Tərlan qardaşım da öyrətdən salamlayıram. Çox sağ olsun, mənə dəstək oldu, xeyir duasını o da verdi. Təbii ki, Ulubek Rəhmətullayevlə məni
əlaqə yaratmağıma səbəbkar Tərlan Noxanlı oldu. Bəli. Mən hər dənə elə gəlir ki, Özbəkistan burada təmsilçisi, bəli, fəxri nümayəndəsidir. Bəli, bəli, Tərlan. Tərlan qardaşım sağ olsun. Belə deyək də, Ulubəy Rəhmətullayev ifamı çox bəyənib, özü xeyir duasını verdi. İcazəsini verdi. Yəni, mən deyirəm ki, biz hal-hazırda yəni, Azərbaycanımızdakı olan məşhurların çox vaxt yəni, əlaqə saxlaya bilmirik. Deyirəm, yəni, mən istəyərdim icazə almaq, amma qismət belə gətirdi. Eyb yox, yəni, sağ olsun. Əsas odur ki, mahnı çox gözəl mahnıdır və tamaşaçılarımız tərəfindən sevinsin. Bəli, bəli. Növbəti bir qonağımı dəvət eləmək istəyirəm ki, belə deyək, gənc müğənnilərdən sonra bir gənc qiraətçi şairimizi dəvət eləyim. Bu da Samir Şamaxılı. Bir dəfə də qonağımız oldu, xeyriyyətçilik işləriniz ki var, onlardan danışdıq. Mənə elə gəlir ki, bugün yenə də bunlardan söhbət edəcəyik. Elə deyilmi? Elə isə mən digər qonağımı dəvət eləmək istəyirəm. Bu da yenə də bizim qonağımız olubdu, saygı ilə proqramda qonaq olubdu. Məhərrəm Göyçəli! Növbəti, deməli, bundan öncəki bizim qonaq olanda biraz mahnılar filanlar deyirdiniz ki, bəli, çalışırıq, işləyirik. Yeni mahnı var mı? Əlbəttə ki, yeni mahnı üstündə işləyirik. Təzə mahnımız var. Nazənin yarım. Nə gözəl. Elə isə buyurun ifana. Təşəkkür. Çox sağ olun. Samir, yeni işləriniz haqqında istəyərdim danışaq. İlk öncə mən sizə təşəkkürümü bildirəm. Sizin böyük bir komandanıza təşəkkür edirəm. Məni yenidən dəvət etdiyinizə görə.
Doğru da mən şad oluram sizin verilişə çıxanda. Çox sağ olun, minnətdarlığımı bildirirəm və mən ilk öncə həm sizləri, həm bizə seyr edən bütün tamaşaçıları salamlayıram, bütün xalqımızı salamlayıram. Və deyirəm ki, mən sizə həyatda uzun bir ömür, saadət, xoş günlər arzulayıram. Dodağım həmişə xoş sözlər deyir, sizlərin ömrünə mən duacıyam. Düşsün uzaq sizdən kədər qəminiz, sevinclə döyünsün sevən qəlbiniz, həyatda olmasın heç bir dərdiniz, sizlərə xoş günlər arzulayıram. Tək Allah hamının köməyi olsun, başımız üstündən dərqəm soğuşsun, niyyəti olanlar kama qoğuşsun, sizlərə xoş günlər arzulayıram. Allah təala bütün xalqımıza həmişə xoş günlər nəsib eləsin, xoş günlər nəsib eləsin inşallah. Təşəkkür edirəm, çox sağ olun, minnətdaram. İnşallah. Və bayaq heç 4 saat bundan qabaq bir şeir yazmışdım, elə bax orada da cızmaqarası var. Burada? Elə, bəli, ora qoydum uşaqlar. İstədim elə onu bax indi oxuyam mən. Dərdimi özümdən soruş. Bəli, dərdimi özümdən soruş. Mən də qrəşi ola bilərəm, amma səs tembrim uyğun gəlir. Çox qəşəy səsiniz var, çox qəşəy yatımlı səsiniz var. Eşitdim halımı soruşsanı yaddan. Sənə uzağanma, sənə uzağanma özgədən yaddan. Bəlkə yaxınlığı çıxartdın yaddan. Köksümdə ürəyim çırpınan bir quş. Gəl mənim dərdimi özümdən soruş. Özgə hardan bilsin məndəki dərdi? Açılan hər günüm qəmdir, kədərdir. Mənim dağ iradəm dərdə əzərdir. İndi bu dərdlərə gətirməm duruş. Gəl mənim dərdimi özümdən soruş. Mən qucaq açdığım, ay qucaq açdığım, həm sığındığım. Tək səni sanmışam, dayağım dağım. Həsrətlə yoluna çıxıb baxdığım. Məni bəlalara sən gətirmə tuş. Gəl mənim dərdimi özümdən soruş. Demə, eşq əlindən qalıb giriftar. Bu geniş dünyamı eyləməsən dar. Dolmuşam bulud tək, qalmışam naçar. Gözlərim həsrətdən yaşlara dolmuş. Gəl mənim qədim, gəl mənim dərdimi özümdən soruş. Eşitdim halımı sorursan yaddan. Sənə uzaq anma, özgədən yaddan. Bəlkə yaxınlığı çıxartdın yaddan. Köksündə ürəyim döyünən bir quş. Gəl mənim dərdimi özümdən soruş. Gəl mənim dərdimi özümdən soruş. Təşəkkürlər. Təşəkkürlər. Çox sağ olun. Səma, ümumiyyətlə, şeir zadı yazmaq belə fikrindən keçibmi? Yazmısan mı? Niyə? Yəni, belə bir şey keçməyib ürəyindən. Çünki hər bir yaradıcı insan içindən neysə bir şeir yazmaq keçir. Elə müğənnilər var ki, bəli, şeir də yazır, mahnı da bəstələyir. Bəli, elə bir istedadlı müğənnilərimiz də var. Elə o ki, mahnının sözləri gəlmir də xoşuma. Ona özümdən bir söz qoşulub düzəldirəm. Bir sətrini dəyişirəm. Yəni, o bacarıq var da Səma xanım. Demək ki, var. Səma, duetiniz nə yerdədir? Nə oldu? Duet oxuyurdun. Bacımla. Hə? Gəlir, az qaldı. Bacın gəlir? Yox, mahnı gəlir. Hə, duet gəlir. Duet gəlir. Harada ilişdi bu? Hansı qatarın stansiyasına ilişdi? Yaxşı iş görmək lazımdır, Səqa xanım. Digər bir müğənnilərlə duet oxumaq filan fikrin yoxdur mu? Yox, yoxdur, Səqa xanım. Amma inanmıram Səmaya təklif eləməsinlər. Amma Səma da Səmadır ya. Bax, bir dənə söz deyərsiz. Səma Səmalarda gəzir, onu bilirəm. Bulud Səmanın üzərini necə alarsa. Hə? Səma yaxşı xanımdır. Həm Nazlı xanımdır, həm özünə qiymət verən xanımdır. Bəli, Səqa xanım. Əli? Əzizoğlu. Əzizoğlu, bəli. Bəli. Atamın adı böyük şərəfdir mənim üçün ki, yəni özümə ləqəb götürmüşəm. Və bir də mahnım var, Səni Sevirəm mahnısı, onun sözlərini atam yazıb, anama həsr edəyi sözlərdir, prostum mən mahnı kimi oxumuşam. Və bir də şey yazmaq tərəfinə də deyəndə, Səqi xanım, iki dənə mahnım var, inşallah sözləri özüm yazmışam. İnşallah onları da təqdim edəcəm sizlərə. İnşallah, elə isə növbəti mahnını dinləyərdik.
Təşəkkürlər, təşəkkürlər, buyur əyləş. Əlbəttə, siz elə bir yaş dövründəsiniz ki, ümumiyyətlə, deyilər sevginin yaşı yoxdur. Bəli, amma mənə elə gəlir ki, gənclik dövründəki o sevgi ikinci baharı yaşayan sevgidən daha fərqli olur. Bəli, bəli. Elə deyilmi? Amma gənclik dövründə yaşanan sevgi də kör sevgi deyirlər də. Ağıl deyir, yaşda deyir, başladı. Əgər gənci, ağıllı gənclisə, yəni yaxşı, yəni verir. Kör sevgi olmaz da, ürək sevgisi olar, mənə elə gəlir. Yəni, çox pozitiv bir insanı indi studiyaya dəvət eləmək istəyirəm. Bu yaxınlarda onun ofisinə getdim. Getdim və demişdim mən, verilişdə demişdim ki, mən mütləq ora gedəcəm və özüm bir daha şahidi olacam. Nəyisə, şahidi olduqdan sonra mənə danışmaq da çox rahatdır, demək də çox rahatdır. Və o hadisələri görəndən sonra, oradakı hadisələrin şahidi olandan sonra münasibət bambaşqa olur. Bu doğrudur. Elə isə mən növbəti qonağımı dəvət eləmək istəyirəm. Mən inanıram ki, biz axı dedik, hər proqramımızda sizlərə bir mesaj göndəririk, elə deyilmi? Elə isə növbəti mesajımızı bu dəfə yenə psixologumuz, NLP master trener Babək Bayramov verəcək. Necəsiz, Babək müəllim? Təşəkkür edirəm Sayqa xanım, sizi və dəyərli sənətçilərimizi salamlayıram. Eyni zamanda bütün xalqımızı salamlayıram. Hər kəsə rifah, xoşbəxtlik, pozitiv bir həyat arzulayıram. Nur, yemək harada qaldı? Əzizim, 5 dəqiqə hazırdır. Xalçam təzə yumuşdu. Nur! Nə nur vursalmısan? Nur xalça yuma şirkətində deyirəm də, bax, gələcəklər, götürəcəklər, aparıb, yuyub geri gətirəcəklər. Nur təmizlik xalça yuma şirkəti xalçaların, divan kresloların, yun yorğan döşək və matrasların təmizlənməsini həyata keçirir. Ən sərfəli qiymətə, ən təmiz xidmət yalnız bizdə. Nur, təmiz və tirli. Nur təmizlik xalça yuma. Eviniz təmizlik və təravətə qərq olsun. Hər gün milyonlarla insan yuxudan arzularını reallaşdırmaq üçün oyanır. Lakin çox azı buna nail olur. Sizi narahat edən bütün növ psixoloji sıxıntılardan qurtulmaq, özünüzü inkişaf etdirmək istəyirsinizsə, təlim və seanslara qatıla bilərsiniz. Babək Bayramovun seanslarında nəticələri çox tez əldə etmək olur. Bir fobiyanın aradan qaldırılması 15 dəqiqə, negativ xatirənin silinməsi 5 dəqiqə, imtahan həyəcanını ortadan qaldırılması 20 dəqiqə kimi kiçik zaman ala bilər. Ünvan: Bakı şəhəri Sabahlı rayonu, Üzeyir Hacıbəyov küçəsi 18. Əlaqə nömrələri 055-342-3043, 012-409-2582. Əgər yolun bilirsənsə, hər şey çox asandır. Türkiyədən birbaşa Azərbaycana gətirilmiş körpəlikdən 16 yaşa qədər yüksək keyfiyyətli uşaq geyimləri Həzi Aslanovda yerləşən Hello Baby mağazasında əldə edə bilərsiniz. Həmçinin burada uşaqlar üçün nəzərdə tutulmuş Baby Fun əyləncə mərkəzi də mövcuddur. Hello Baby və Baby Fun əyləncə mərkəzi sizin yolunuzu gözləyir. Ünvan: Həzi Aslanov metrosunun yanı, Xudu Məmmədov küçəsi, əlaqə telefon nömrəsi 051-629-6665. Dərya Xalça Yuma bütün keyfiyyət standartlarına uyğun olan avadanlıqlarla xidmət göstərir. Dərya Xalça Yuma xalçaların 1 kvadrat metrəsini 2 manat 50 qəpiyə deyil, 1 manat 90 qəpiyə endirdi. Bu fürsət qaçılmaz. Xalçaların yuyulub təmizlənməsi peşəkar qrup tərəfindən orqanik dərmanlar vasitəsilə aparılır. Bundan əlavə, yumuşaq mebellərin yerindəcə təmizlənməsi, tül, pərdələr, sintifon və ya yun yorğan döşəklərin yuyulması, kilim və xalçaların avirlok olunması da yerinə yetirilir. Ofisinizdən və ya evinizdən çıxmadan xalçalar təhvil alınıb, yuyulduqdan sonra təhvil verilməsi Dərya Xalça Yuma tərəfindən ödənişsizdir. Xidmətimizə 100% zəmanət veririk. Dərya Xalça Yuma, təmizliyinizi bizə əmanət edin. İmplant Art Dental Klinikasının ən önəmli sahələrindən biri də implantologiyadır. İmplant Art Dental Klinikasında bir gündə implantla dişsizliyə son qoymaq mümkündür. Bu tip implantoloji müdaxilələr Dr. İlham Mehdiyev tərəfindən həyata keçirilir.
İlham Mehdiyev, Ankara Üniversitesi Stomatologiya Fakültəsinin Ağız və Üz Çənə Cərrahiyyə Kafedrasında uzman doktor dərəcəsini almış və implantologiya üzrə elmi işini xaricdə müdafiə etmiş yeganə Azərbaycanlı tibb elmləri fəlsəfə doktorudur. İmplant frezləri ilə implant yuvası açılaraq implant yerləşdirilir. Üzərində də implant qapaqlarını düzəltmək mümkün olur. İmplant təbii dişlərin funksiya və estetikasını təmin edən yaxşı alternativdir. İmplant Art Dental Klinika. Qüsursuz təbəssümün tək ünvanı. Bugün çox təəssüflər olsun ki, birləşənlər kimi ayrılanlar da olur. Çünki həyat bu, mənfi müsbətiyindən olmasa tarazlıq olmaz deyilə, deyilmi? Amma mən çox istəyərdim ki, qısa konkret olaraq bir neçə suallarımıza cavab verəsiniz. Bunun birinci sualından ibarətdir ki, ayrılıq bəzi insanlara niyə bu qədər ağır təsir göstərir? Baxın, münasibət quranda sən sadəcə bir insanla emosional bağ yaratmırsan, həyatında yer alırsan və həyatına kimisə buraxırsan. Sadəcə insanı gətirmirsən, onunla bağlı bir sürü davranışları və vərdişləri gətirmiş olursan və eyni zamanda onun dünyasında olmuş olursan, yer almış olursan, bir ayrılıq məsələsi qopduqdan sonra insanın içində müəyyən sıxıntıların yaranması təbii haldır və biz burada bir boşluğa düşmüş oluruq. Niyə görə? İnsan özünü minalanmış bir ərazidə hiss eləmiş olur. Çünki içəridə bir coğrafiya yaradırsan, fərqli bir dünya yaradırsan, onun gülüşü üçün darıxırsan, onun həyatı üçün darıxırsan, yerişi üçün, yatışı üçün, hətta heç kimdən eşitmədiyin sözləri ondan eşitmirsən və bütün bunların, heç kim onun kimi mənə o xacivat eləyə bilməz deyirsən. Bir gün kimi bir məqamlar olur və insan emosional olaraq bağlılıq yarada bilir. Qopduqdan sonra isə sanki bir boşluğa düşmüş olursan. Boşluğa düşməyin iki dənə fəsadı ola bilər. Ya o anda bir boşluq olur, hazır duyğu var, kiminsə həyatına buraxmağına hazır ola bilirsən və yaxud da ki, uzun müddət heç kimdən münasibət qura bilmirsən. Belə bir məqamlar çıxır ortaya ki, beynimdən onu çıxarda bilmirəm, onu da bilmirəm, heç kimə güvənim qalmayıb, artıq beynimi çox məşğul eləyir, heç cür alınmır, həyat onsuz gedə bilmir, kimi məqamlar olub çıxır bilir ortaya. İki insanın öz içlərində yaratdığı, inkişaf elətdirdiyi, daim böyüdərək möhkəmləndirdiyi qaynar bir emosional bağın və bunun idarə elədiyi iki nəfərlik bir birlikdəliyin birdən-birə sona çatması insanın dünyasını qaraldır. Yəni, bunun hansı bir fəsadlar ola bilər? Bunun fəsadları o ola bilər ki, insan növbəti münasibətlər qurmaqda böyük çətinliklər çəkə bilər. Heç kimi sevə bilə bilməz, şübhə ilə baxa bilər. Bütün kişilər eynidir deyir, bütün qadınlar eynidir deyir. Və bu sadəcə bütün qadınları tanımır ki bu adam, bütün kişiləri də tanımır. Bir neçəsi ilə münasibətlərdə uğursuzluqlar yaşadığına görə insan beyni ümumiləşdirir. İnsanın beyninin ümumiləşdirmə funksiyası var, buna biz öyrənmə deyirik. Yəni bir velosipedi sürməyi öyrənirsən, hər velosipedi ayrı şəkildə sürməyi öyrənmirsən. Yəni beyin ümumiləşdirərək bunu hər şeyə təsir eləyə bilir, yaya bilir. O nöqtəyi nəzərdən ayrılıq istirabını sən onunla bərabər, özünlə bərabər dünyaya gətirmədiyin kimi onunla yaşamaq da məcburiyyətində deyilsən. Ancaq insanlar bir gözlənti içərisində olurlar. Bir gün peşman olacaq, yəqin qayıdacaq, haçansa səhvin başa düşəcək. İlluziyalarla özlərinə manipulyasiya eləmiş olurlar. Həyat axıb gedir, amma həyatdakı fürsətləri qaçırdırlar. Yaxı, bu da yol verilməzdir. Belə bir yerdə biraz ayıqlıq daha lazımdır, daha yaxşıdır deyə düşünürəm. Amma bax, bu ayrılığın əsasında nələr dayanır? Nə etmək lazımdır? Baxın, ayrılığın ilk olaraq, yəni özünü necə sığortalamalısan? Ayrılığın əsasında dayanan qorxulardır. Bir daha belə bir emosional zirviyə çatmayacağım qorxusu. Onun kimisi olmayacaq qorxusu. Və yaxud da həyat bundan sonra məna qazana bilməyəcək qorxusu. Cəmaat nə deyəcək qorxusu? Rəfiqələrimə, dostlarıma nə deyəcəm qorxusu? Bu boşluğu necə dolduracağım qorxusu? Bundan sonra həyat necə olacaq qorxusu? Çünki bu qorxular insanın ayrılıq istirabının əsasında dayanır. Bilirsiniz necədir? Burada bir yerdə qulaq astığın musiqilər, bərabər getdiyin əyləncə yerləri, oturduğun kafelər, eyni zamanda olduğun yerlər, görüş məkanları, bütün bunlar hamısı sənin minalarındır. Emosional partlayışa məruz qala bilərsən. Çünki hər hansısa bir kafenin qarşısından keçirsən, ağlın gedir. Oradakı ürək şəklində şamlar və s. güllər, çiçəklər və ağıl o təsiri altında olduğuna görə
göre emosional duygular onun içerisine yaradır ve indi yoktu düşüncesi gelir ve insan sıkıntı içerisinde olur. Bilirsiniz, eğer bizim başkasıyla emosional olarak aramızda değer yoksa bu bizi incitmez. Sizi kim incitebilir? Sevdiğiniz, çok değer verdiğiniz insan size karşı neyse laqeyd bir hareket eləsə daha çok incitebilir. Yoksa neytral bir insan hareket eləsə o eyni incitebilir. Tabii ki değer verdiğiniz insan. Çünkü bizi inciden şey aslında bizim öz verdiğimiz değerdir. Ne kadar çok güclüdürsə bir o kadar da ağrıya məruz qalabilir. Yağış ne kadar çok yağsa sel de bir o kadar güclü olabilir. Yani bu Elbette. Şekilde götürür. Anladım, anladım. Bak, danışanda herkes diqqətlə qulaq asır. Təbii, mən daxil. Səma, ayrılmısan mı sevdiğin insandan? Niye ya, bakırsan ben? Ya her insanın hayatında yani. Olabilir. Her şeyler, insan ha? hayatında olar. Bəli, mende de olup, hayatımda olup. Ayrılmışam, ben de bir müddət sıkıntı keçirdim ama özüm özümü dəf etdim ki, dünyanın sonu değil ki. Gedənin yeri. Gedənin ardıca nöqtə koymak lazımdır. Çünkü yeni, yeni necə de cümlə böyük hərfindən gəlir. Yani belə statuslar filanlar vardı. Biz... Buyur, Səma. Mən danışmaq istəmirəm o barədə. Danışdım da mən. Xeyr olun, mən özümdən danışdım. Səni bu qədər tamaşaçılar sözlərinizdən danışmaq istəmirsən. Səqiq çox israr eləməyək. Bilirsiniz, emosional məsələlər elədi ki, bizdə davranışları onlar yaradır. Bəs səndə necədir vəziyyət? Məndə hələ ki, elə bir hadisə ilə rastlaşmışam. Hələ bir elə. Samir. Yox, mən daha ayrılmamışam. Yəni, elə birini sevdiniz, ailə qurdunuz, onunla yaşadınız. Kimə yalan danışırsınız, mənə? Olurdu, uşaq vaxtı olurdu, Saygı xanım. Mən sevgilim yoxdur. Mən subay adamım. Elə deyirsən, ən səmimi biz ikimizik. Mən səmimi görürsünüz, etiraf da edirəm. Amma elə isə mənə maraqlıdır ki, bunu aradan qaldırılması və aradan qaldırıldan sonra ki davranış, yəni ayrılığın acı xatirələri hansı bir daha bir narahatçılıq etmir ki sonradan, yəni silinmə olur ya onu unutmaq üçün nə etmək lazımdır, yəni sonuc olaraq. Baxın, neyroassosiativ transformasiya metodu ilə bu daha tez baş verə bilir. Həmin insan zehində neytrallaşdırılır. Neytrallaşdırdıqdan sonra, əgər bir şeyə dəyər vermirsənsə, sən ondan ötürü ağrı hiss eləməyəcəksən. Bir var bunu məsləhətlə eləyək, logika ilə, məntiqlə ki, boş ver, dünyanın axırı deyil, ondan yaxşısını tapacaqsan və bunun kimi insanlar çoxdur, dünyanın sonu deyil. Bunu zaten adam bilir, adamlar axmaq deyirlər ki. Amma emosional olaraq bağ qalırsa, bu artıq emosional bir məsələdir. İstər istəməz beyində o fikirlər düşünməyə davam eləyir. Bəli. Bədən həmin təsirləri göstərir, simptomlar özün göstərir və hər bir halda danışanda səsin titriyir, danışmaq istəmirsən. Bu məsələ emosional yolla həll olunmalıdır. Ona görə də çox qısa bir zamanda bir seansın içərisində tamamilə bağ kəsmə texnikası var. Onunla kəsilir və ortadan qalxır. Həmin adamı düşünürsən, istəyirsən heç üzü də yadına düşməsin. Bu şəkildə bunu eləyə bilərik. Eyni zamanda da ki, onunla bağlı bütün xatirələr hamısı neytrallaşdırılır. Zehində də əvvəlki kimi parlaq, işıqlı şəkildə olmur. Qaraldılır, çöküldülür və uzaqlaşdırılır. Daha çox təcrübəyə çevrilir. Onunla yaşamaq məcburiyyətində qalmırsan və həyatda yolun açılır. Yolun açılır, yeni münasibətlərə hazır vəziyyətə gəlirsən. Çünki həyatda yaşayırsansa bu münasibəti yaşama haqqına maliksən və insansan dünyanın zövqün yaşamalısan, deyilmi? Köhnə xatirələr köhnə xatirə olaraq, xoş xatirə olaraq qala bilər. Amma bu həyatı təsir eləməyə, addımlarına, bundan sonraki vəziyyəti şəkilləndirməyə mane olmasına icazə verməməlisən. Mənə elə gəlir ki, ən gözəl mesaj elə bax budur. Mən ki, acı xatirələrini yaşamaq lazım deyil, həyat davam edir, həyat gözəldir. Elə isə mən, Babək müəllim, sizin nömrələrinizi bir daha xatırlatmaq istəyirəm tamaşaçılara. 409-25-82-055-342-30-43 və ünvandakı, təbii, çox asan, çox rahat düz sahil metrosunun çıxışında elə həmin binadadır ofis. Yaxınlaşa bilərsiniz, elə bu nömrələri zəng eləyə bilərsiniz. Babək müəllimin bir yaraşıqlı köməkçisi var, o sizi qarşılayacaq və demək olar ki, ofisə daxil oldun və oturdun bir 15 dəqiqədən sonra tamamilə başqa əhval-ruhiyyədə həyata yeni baxışlarla, yeni əhval-ruhiyyə ilə evinizə, sevdiklərinizi, əzizlərinizin yanına dönmüş olacaqsınız. Acı xatirələrin də üstündən xət çəkiləcək. Necə ki, mən acı xatirələrin üstündən xət çəkdim, yalnız bir seansa. Səmimi olmadın, bir söz demədin, ay Səma. Mən. Elə isə...
Amma oxuyanda yalnız sevgidən, görüşlərdən, ayrılıqdan oxuyursan. Nur, yemək arda qaldı. Əzizim, 5 dəqiqə hazırdır. Xalçanı təzə yumuşdum. Nur! Nəmər vursalmısan? Nur Xalça Yuma şirkətində eləm də, bax, gələcəklər, götürəcəklər, aparıb yuyub geri gətirəcəklər. Nur Təmizlik Xalça Yuma şirkəti xalçaların, divan kürsuların, yun yorğan döşək və matrasların təmizlənməsini həyata keçirir. Ən sərfəli qiymətə, ən təmiz xidmət yalnız bizdə. Nur, təmiz və tirli. Nur Təmizlik Xalça Yuma. Eviniz təmizlik və təravətə qərq olsun. Dərya Xalça Yuma bütün keyfiyyət standartlarına uyğun olan avadanlıqlarla xidmət göstərir. Dərya Xalça Yuma xalçaların 1 kvadrat metrəsini 2 manat 50 qəpiyə deyil, 1 manat 90 qəpiyə endirdi. Bu fürsət qaçılmaz. Xalçaların yuyulub təmizlənməsi peşəkar qrup tərəfindən orqanik dərmanlar vasitəsilə aparılır. Bundan əlavə, yumuşaq mebellərin yerindəcə təmizlənməsi, tül, pərdələr, sintifon və ya yun yorğan döşəklərin yuyulması, kilim və xalçaların avirlok olunması da yerinə yetirilir. Ofisinizdən və ya evinizdən çıxmadan xalçalar təhvil alınıb, yuyulduqdan sonra təhvil verilməsi Dərya Xalça Yuma tərəfindən ödənişsizdir. Xidmətimizə 100% zəmanət veririk. Dərya Xalça Yuma, təmizliyinizi bizə əmanət edin. Türkiyədən birbaşa Azərbaycana gətirilmiş, körpə yaşından 16 yaşa qədər yüksək keyfiyyətli uşaq geyimləri içəri şəhərdə yerləşən Hello Baby mağazasından əldə edə bilərsiniz. Bu mağazada olan çeşid çoxluğu sizin üçün seçim etmək şansı yaradır. Hello Baby mağazası üstün keyfiyyətli sərfəli qiymətlərlə sizin ixtiyarınızdadır. Ünvan, Bakı şəhəri, Səbail rayonu, Lermontov küçəsi 121, əlaqə nömrəsi 055-489-0408. Sizi narahat edən bütün psixoloji sıxıntılardan qurtarmaq və həyat keyfiyyətinizi yüksəltmək istəyirsinizsə, Babək Bayramovun seanslarına qatıla bilərsiniz. Maddəyə bağlılıq, alüdəçilik, nevroz, panik ataq, depressiya, utancaqlıq, fobiyalara qısa zaman ərzində sürətlə qalıcı və effektiv həll edilir. Dünyada uğurla sınaqdan çıxmış neyrolingvistik modelləmə texnikaları ilə çox sürətlə qazanılır. Xüsusilə də vurğulamaq istəyirik ki, Babək Bayramovun seanslarında nəticələr sürətlə və tez əldə etmək mümkündür. Əlaqə nömrəsi 409-25-82-055-342-30-43. Təşəkkür. Təşəkkür. Babək müəllim, biz ayrılıqdan danışdıq. Ayrılığı beynimizdən silirik və yaxud da ki, buna son qoyulur. Bunun sonradan bir fəsadları olmur. Geri qayıda bilərmi? Geri qayıtma imkanı varmı? Baxın, sizə bir şey deyim ki, tırtıl bir gün kəpənək oldusa bir daha tırtıl olmaz. Əgər bir şey beynində söndüsə, artıq bir daha o geri qayıda bilməz. Mümkün olacaq bir şey deyil. Tamam mı? Yəni, yetər ki, zihnində onu neytrallaşdırasan. Çünki sevgi dediyimiz şey qavrayışdır. Yəni, istənilən aldı, Məcnuna deyirlər, Leyla adi qızdır, sən onun nəyin sevirsən, deyirsən ona Məcnunun gözü ilə bax. Yəni, bütün pozitiv duyğuları mən onunla əlaqələndirmişəm. Gözəlliklər nə varsa onunla əlaqələndirmişəm və bunu həyatımın bir parçası halına gətirmişəm. O sadəcə insan deyil, həyatın bir parçasıdır, məqam buradadır. Ancaq neyroassosiativ texnikalar, yəni neyroassosiativ transformasiya ilə elə şəkildə olur ki, qavrayış yenidən proqramlanır. Yəni, əgər doğrudan da o cür duyğularla sevilməli bir insandırsa, onu hər kəs sevərdi də. Bəli. Sadəcə sən sevirsən. Və yaxud da ki, sən əgər doğrudan da çox sevilməli bir insansansa, o dərəcədə, o güclüdə, o zaman hər kəs məni o şəkildə sevməlidir. Deməli, bu qavrayışdır. Bəzi insanların gözündə o böyüdülür, işıqlı hala gəlir. Fikir verin, baxın, insanların zehninə girə bilsəniz, bunu rahatlıqla görə bilərsiniz. İnsanlar, sevdikləri insanları çox işıqlı, parlaq, gözəl duyğularla daha rəngarəng bir şəkildə təsəvvür eləyirlər.
sevmədikləri insanları sanki qaranlıq təsəvvür eləyirlər. Biraz uzaq təsəvvür eləyirlər. Adicə kiməsə hörmət eləyirsinizsə, çox böyük, mən şəxsən apardığım eksperimentdən görmüşəm ki, hörmət elədiyin, avtoritetinə inandığın insanlar sanki boyda biraz uca gəlir gözünə. O aciz insanlar boyda biraz zəif gəlir gözünə, kiçik gəlir. Çünki bu zehin insanları fərqli şəkillərdə öz beynində kodlaşdırılır. Bunun insanlar fərqində deyillər, amma şuuraltı tamamilə fərqindədir. Çünki şuuraltı nəyin pis, nəyin yaxşı olduğunu bu şəkildə bilə bilər. Proqramlaşdırılmış şəkildə. Biz onları, yəni o parlaq insanı zehində neytrallaşdırdıqdan sonra beyin istəsə də, yəni onu xatırlasa da, yenə o neytral bir şəkildə gələcək. Həmin o parlaqlıqda gəlməyəcək. O, ona görə də onu təkrarən ondan ötürü qalması, darıxması və yaxud da onu istəməsi mümkün olacaq bir şey deyil. Darıxdığın şəkildə başqa insan istəsə də onu da yarada bilməz. Çünki bu zehin neyroassosiativ yollar yaratmaqla çoxlu bir güclü bir şəbəkə qurur və həmin şəbəkə istənilən halda, istənilən hər addımda gedir ona çıxa bilir. O adamdan bağlantını qura bilir. İplər kəsildikdən sonra rahatlaşır. Mən sizin telefon nömrələrinizi tamaşaçılara demək istəyirəm. 409-2582-055-342-3043 və Babək Bayramovun seanslarına qatılmaq istəyirsinizsə, bu nömrələrlə əlaqə saxlayın və eyni zamanda ünvan da çox rahat və asan bir yerdədir ünvanı. Bu da tam olaraq sahil metrosunun çıxışına yaxındır. Beləliklə, mən təşəkkür eləmək istəyirəm. Çünki bugünkü mesajımız da həqiqətən buydu ki, yəni həyatın sonu deyil, həyatın dibi gəlib çatmayıbdır. Ayrılırıqsa, demək ki, ondan daha yaxşı birisi qarşıya gəlir ki, bundan artıq ayrılma zamanı gəlib çatıbdır. Qərar verdinsə tərəddüd eləmə, bunu demək istəyirik. Qərar verdiksə tərəddüd etmək lazım deyil. Qərar vermişik, tərəddüdünü də etmirik. Çünki həyat davam edir. Hələ bizim də saygılı proqramımız qonaqlı qaralıdır. Biri gedir, biri gəlir. Amma mənə dedilər ki, siz toya gecikirsiniz. Qulağıma indi rejissorumuz deyir ki, mən sizi çox saxlamayım, çünki toya gecikir də. Amma əsas odur ki, elimizdə, obamızda hər zaman toy olsun. Mən sizi yola salmaq istəyirəm. Təşəkkür edirəm. Çox sağ olun gəldiyinizə görə. Və inanıram ki, növbəti o nənəm-nənəm mahnısı vardı ya. Növbəti dəfə gələndə o nənəm mahnısını ifa eləyəsiniz. Sağ olun. Oldu. Təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Beləliklə, biz Məhərrəm Göyçəlini yola saldıq və növbəti, amma bizim yenə qonağımız olacaq. Beləliklə, hər dəfə proqramımızda, saygılı olan proqramımızda biz mütləq formada dəvət elədiyimiz qonaqlarımız olur ki, onlar sağlamlıqla, onlar gözəl yaşamla mesajlar göndərsin. Beləliklə, hər dəfə saygılı olan proqramımızda bilirsiniz ki, biz çalışırıq ki, mesajlar göndərək sizə. Sağlamlığımızla əlaqədar, ruh yüksəkliyi ilə əlaqədar. Necə ki, bizim NLP Master Trainerimiz Babək Bayramovun və həlbəttə ki, son zamanlar daha tez-tez proqramımıza gələn Mirzəli doktor kimi. Beləliklə, eləsə Andromed Klinikasının rəhbəri, androloq, dermatovenerolog Cəfər Quliyev Mirzəli doktoru dəvət eləmək istəyirəm studiyaya. Laf dədə baba mahnılarımızdan oldu. Səma deyir, gəldi. Çox sevirəm sizinlə olan söhbətləri. Necəsiz doktor? Mənə əla, həmişəki kimi. Həmişəki kimi. Həmişə necə olursunuz? Əla. Əla. Elə isə hər zaman da elə belə əla olun. Yaydım, çox xahiş edirəm. Bizim tamaşaçılarımıza yenə dönə-dönə bunları xatırlatmağı özümə şəxsən borc bilirəm. Mən inanıram ki, siz də mənə qoşularsınız. Bəli. Dəniz mövsümüdür, bağ mövsümüdür, günün altında qalma ehtimalı, dənizdə qadağan olunmuş yerlər var ki, ora daha çox gedirlər, istər qumunda, istər suyunda istifadə edirlər, güya dincəlirlər, amma əslində qalanda özlərinə daha çox xəstəliklər yığırlar. Nədən qorunmalıdırlar? Nə etməlidirlər? Saqa xan, bu verilişə dəvət etdiyinizə görə çox sağ olun. Siz hər dəfə dəvət edirsiniz, doğrudan da mən
məmnuniyyətlə gəlirəm. Ona görə ki, ən baxımlı verilişlərdən, necə deyərlər, ən yaxşısıdır. Ümumiyyətlə, mövzular həmişə həkim mövzusu düşəndə məlum şeydir ki, bayaq söylədiniz, sual verdiniz ki, necəsiz, mən dedim, əlayam. Hər bir kəs özünü həmişə əla vəziyyətdə hiss eləməlidir. İstər lap belə xəstə olsun, istər sağlam olsun və s. Nəyə görə? İnsan özü özünə görə hazırlasın əla olmağa. İnsan var ki, bir balaca başı ağrıyır, az qalır da düşüb öldürsün özünü ki, vay, başım ağrıyır. İnsanın başı da ağrıyar, ayağı da ağrıyar, qarnı da ağrıyar, canı da ağrıyar. Amma bu o demək deyil ki, hər hansı bir baş ağrısından insan ölə bilər. Ona görə mən bütün Azərbaycan xalqıma, necə deyərlər, bütün tamaşaçılarımıza arzu edirəm ki, həmişə əla vəziyyətdə olsunlar. Əla vəziyyətdə olsunlar. Bundan əlavə, bayaq söylədiniz ki, yay mövsümü, məlum şeydir ki, yay mövsümünün öz fəsadları var ki, gələcəkdə insanlarda hansı problemləri yarada bilir. Düzdür, dənizi hamımız sevirik, dincəlməyi hamımız sevirik, amma bəzi nüanslar var ki, o nüanslara fikir verməyəndə gələcəkdə problemlər yaranır. Buna bizim bir verilişimiz də olmuşdu bu barədə. Bəli. İndi yay mövsüm olduğuna görə təkrarən istəyərim deyim. Yəni, təsəvvürcə götürün ki, insan dincəlməyə gedir güya. Güya gedir, dincəlir. O yaş papaltarı təzədən giyinir əyninə, təzədən oturur kondisionerli maşına və s. Bu cavanlara aiddir məlum şeydir çox. Və bu fikirləşmir ki, bunun fəsadı nə ola bilər? Bunun fəsadı o ola bilər ki, sabah evlənən zaman gətirib burada həmin o gənci, istər qadın olsun, kişi olsun, fərqi yoxdur. Sonsuzluq deyəndə sonsuzluq elə sonsuzluqdur. İstər qadın tərəfdən olsun, istər kişi tərəfdən olsun, heç bir fərqi yoxdur. Yəni, ailə əgər qurulursa, 12 ay ərzində heç bir evlad olmamaq üçün tədbirlər görülmürsə və normal həyat tərzi sürülürsə, əgər evlad olmursa, bu artıq sonsuzluq sayılır. Və sonsuzluğu araşdırmaq üçün, mən bu sözə həmişə demişəm, birinci gəlinləri daşıyırlar ora-bura, 3 il, 2 il, 5 il, 10 il və s. axırda gətirib çıxardırlar ki, bir oğlan da yoxlansın. Və oğlan yoxlanan zaman bunda bir çox səbəblər əmələ gəlir. Bəzilərində demək olar ki, toxum adında bir şey qalmır, bəzilərində toxum olur, çox zəif olur. Bəzilərində toxum olur, prostatit olduğuna görə lestin dənəcikləri olmur və s. Yəni, sonsuzluğu əmələ gətirən bir çox səbəblər var. Hansı ki, onları biz istəsək burada sadalamaq, bizdə bu, bəlkə bir 10 verilişə sadalasam ancaq qutarar. Adi iltihabı proseslər, zöhrəvi xəstəliklərdən tutulan xəstəliklər və bundan əlavə məlum şeydir ki, endokrinoloji problemlər, yəni, uşaq vaxtı, uşağı o qədər yedirdirlər ki, artıq çox kökəlir, vaxtından qabaq daha doğrusu kökəlir. 10-11 yaşında 70-80-90 kiloqram, artıq cinsi yetişkənlik dövründə onda hormonlarda disbalans əmələ gəlir ki, hansı ki, cinsi yetişkənlik dövründə bunda cinsi yetişkənlik əlamətləri olmaq əvəzinə əksinə olur. Müəyyən nahiyyələrdə pi toxumasının yığılması, bəzi, məsələn, oğlan uşaqları var ki, yalançı ginekomastiya, yəni yalançı süd vəzilərinin əmələ gəlməsi və s. Yəni, bu hallar olmasın deyə məlum şeydir ki, biz burada gigiyenaya, biz burada qida məhsullarına çox fikir verməliyik. Çünki yayda ən çox zəhərlənmələr olur ki, hansı ki o zəhərlənmələrin nəticəsində dərdə ləkələr də qalır, orqanizmdə bəzi problemlər də yaranır. Əsas da məlum şeydir ki, bu çörəkdir, un məhsullarıdır, bu şirniyyatlardır. Bunlardan ümumiyyətlə biraz qaçmaq lazımdır. Çünki onların yaratdığı fəsadlar hansısa bir zöhrəvi xəstəlikdən xəstəlik tutub, sonsuzluğa gətirib çıxarmaqdan daha fəsadlıdır. Mən adı çörək indi antireklam olmasın da, yəni mən ümumiyyətləndirəm. Yəni biz hələ bir onu deyək. Meyvələrin özü, qarpızdan nə qədər insan zəhərlənir, yay boyu. Şirniyyatların özü, keçən dəfə söylədiyim kimi, meyvələrin özü, hal-hazırda biz heç kim gedir qurtlu meyvə alıb yemir. Yox, hamısı gedib o parıldayan, üstü, nə deyirlər ona, parafinli meyvələr axtarır, hansı ki, onların tərkibinə baxsanız, o meyvənin ancaq xarici görünüşlüdür. İçində onun o meyvədən heç nə yoxdur.
Amma biz onu qəbul edirik. Qəşəngdir axı. Gözəldir. Tənbəl malıdır. Qurtu yox, bir şey yox. Vur dişlənviyi. Heç bəzən tumunu axtaranda tumu da tapa bilmirlər. Yəni bunların səbəbləri, bir çox səbəblər var ki, gətirib gələcəkdə gənclərimizi sonsuzluğa gətirib çıxarır. Və bu sonsuzluq olmasın deyə bu verilişdə dəvət edirsiniz. Biz öz fikirlərimizi söyləyirik tamaşaçılarımıza. Ki, bəli, ehtiyatlı olsunlar, ayıq olsunlar. Siz bilirsiniz ki, mən uzun müddət qapalı xəstəxananın baş həkimi olmuşam və bu halları çox gözəl görmüşəm və vaxtikən də bunları həmişə tənqid etmişəm. Gələcəyin sonsuzluğunun təməlini qoyan xəstəliklərdir. Gizli gedən infeksiyalar var. Mikoplazmadır, ureplazmadır, xlamidiyadır və s. Yəni, bu sayla sayılası bir çox xəstəliklər var. Hansı ki, bizim tamaşaçılar, verilişə baxanlar yəqin ki, başa düşürlər ki, biz bunu reklam eləmirik, əksinə. Əlbəttə, hətta üzr istəyirəm, sözünüzü burada kəsəcəm. Çünki nəyə görə mən istəyirəm ki, Azərbaycan, yəni biz hamımız istəyirik ki, Azərbaycan xalqının övladları sağlam olsun. Bu mesajlar, bu istəklər, bu təbliğat buna görədir. Və üstəgəl, hər bir Azərbaycanlı ailəsində uşaq səsi gəlsin. Amma siz gizlidən söhbət elədiniz. Mən onu qeyd edeyim ki, şəxsən Andromed klinikasında siz əgər bütün bunların hamısını yoxlamaq istəyirsinizsə, yoxlanışa gələ bilərsiniz. Hətta anonim şəklində, siz heç bir ad filan vermədən anonim şəklində gələ bilərsiniz, analizlər verə bilərsiniz. Önəm daşıyan odur ki, sizin analizlərinizdəki cavablar yaxşı çıxsın. Yerdə qalan şeylər, yəni bir o qədər də əhəmiyyət kəsb eləmir. Və ünvanı qeyd eləmək istəyirəm, Mərdəkan qəsəbəsi Yesenin küçəsi, yəni Mərdəkanın tam mərkəzində yerləşir. Əlaqə nömrəsi 050-747-5757, 055-680-2492. Doğrumu? Bəli. Çox düzgün. Çünki hər bir ailədə uşaq səsi olmalıdır. Hər bir oğul gələcəyin atası, bəli, hər bir ailə qız qurulursa, gələcəyin anasıdır. Ailə qurulursa, demək ailənin təməli qoyulur. Bəli. Təməlin də inkişafı evladlandır, məlum şeydir. Amma nəyə görə indi bugün deyirlər ki, ailə qurmaq üçün gedin, cütlüklər getsin, analiz versin, yoxlansın. O da bir qan analizi verilir orada, nə bilim, ürək, kardiograma yoxlanır filan. Yox, heç kardiograma yoxlanmır. Heç kardiograma da yoxlanmır. Orada yoxlanılır 4 dənə infeksiya, hansı ki, mən sizə açıq deyim, o infeksiya kimdə olsa, onun evladı da olur, hər bir şey də olur. Bəli, sadəcə olaraq o uçot dərəcəsidir ki, hansı ki, ümumi, yəni say bilinsin ki, nə qədər hepatit B var, C var, spid və sifiliz var. Yəni, bu odur. Amma bu əslində o evlənməmişdən qabaq yoxlanılma deyil. Evlənməmişdən qabaq yoxlanılma kişi tərəfindən, birinci spermogrammadır, birinci. İkinci infeksiyon xəstəliklərdir. Yəni, mən bunu indi əsaslandıracaq. Qadınlarda birinci ultrasəs müayinəsidir və ikinci hormonal analizlərdir. Nəyə görə? Cütlük ailə qurur, evlad olmur və artıq bir neçə vaxtdan sonra oğlan analiz verəndə məlum olur ki, bunda toxum ümumiyyətlə yoxdur. İndi özü təsəvvizə götürün. O analizlərin nəticəsində genetik xəstəliklər filanlar da mı çıxır, yoxsa? Genetik xeyr. Genetik analizləri o qeyri-mümkündür əvvəlcədən yoxlamaq. Çox çətin bir şeydir. Amma məsələn, mən oğluma qız almaq istəyirəm. Bəlkə bunun genetikasında elə bir xəstəliklər var ki, sabah o da bizim nəslindən, yəni övladdan övlada aləm dəyəcək bir-birinə. Sayqa xanım, siz onu axtarsanız, onu da görək oğlunuzu evləndirməyəsiniz. Subay qalsın. Bəli. Ona görə ki, genetikanı araşdırsaq, hər bir nəsildə bir çox xəstəliklər var. Yəni, elə bir nəsil ola bilməz ki, onda hər hansı bir xəstəlik olmasın. Amma o xəstəliyin olması o deməkdir ki, bu ailə qurmamalıdır, evlad gətirməməlidir. Yox, xəstəlik var, xəstəlik var da. Yox, burada əsas yoxlanmalıdır. Məlum şeydir ki, əgər genetik xəstəliyi varsa, demək, insanın inkişafında da anormal inkişaf olacaqdır. Bu, məlum şeydir. Sözümüzü burada kəsməli olacaq. Nəyə görə? Çünki proqramımızın tam sonudur. Artıq yuxarıdan mənə
deyirlər ki, proqram sona yetir. Amma nə gözəl ki, gəldiniz. Hər dəfə, bax, siz, Babək müəllim, siz bu gözəl mesajlarınızla tamaşaçılarımızı, bilirsiniz necədir? Biz daim efir nədən ötürüdür? Mariflənməyə dəstək olmalıdır, yardımcı olmalıyıq. Hər bir anda biz ola bilər ki, nəyisə unudarıq, amma ekranı açıb biz verilişə baxanda onu xatırlaya bilərik. Bu bizim üçün həm də xatırlatmadır, elə deyilmi? Ona görə mən sizə təşəkkür edirəm. Nur, yemək arda qaldı. Əzizim, 5 dəqiqə hazırdır. Xalçam təzə yumuşdu. Nur! Nə nur vursamısan? Nur xalça yuma şirkətində deyirəm də, bax, gələcəklər, götürəcəklər, aparıb yuyub geri gətirəcəklər. Nur təmizlik xalça yuma şirkəti xalçaların, divan kresloların, yun yorğan döşək və matrasların təmizlənməsini həyata keçirir. Ən sərfəli qiymətə, ən təmiz xidmət yalnız bizdə. Nur, təmiz və tirli. Nur təmizlik xalça yuma. Eviniz təmizlik və təravətə qərq olsun. Dərya xalça yuma bütün keyfiyyət standartlarına uyğun olan avadanlıqlarla xidmət göstərdi. Dərya xalça yuma xalçaların 1 kvadrat metrəsini 2 manat 50 qəpiyə deyil, 1 manat 90 qəpiyə endirdi. Bu fürsət qaçılmaz. Xalçaların yuyulub təmizlənməsi peşəkar qrup tərəfindən orqanik dərmanlar vasitəsilə aparılır. Bundan əlavə, yumuşaq mebellərin yerindəcə təmizlənməsi, tül, pərdələr, sintifon və ya yun yorğan döşəklərin yuyulması, kilim və xalçaların avirlok olunması da yerinə yetirilir. Ofisinizdən və ya evinizdən çıxmadan xalları təhvil alınıb, yuyulduqdan sonra təhvil verilməsi Dərya xalça yuma tərəfindən ödənişsizdir. Xidmətimizə 100% zəmanət veririk. Dərya xalça yuma. Təmizliyinizi bizə əmanət edin. Andromed Klinikası yüksək ixtisaslı həkimlərin və müasir standartlara cavab verən laboratoriyaların tək ünvanıdır. İlk gündən pasientlərin rəğbətini qazanmış və güvən yerinə çevrilmiş ünvan Andromed Klinikası. Andromed Klinikasının peşəkar həkimləri daima sağlamlığınızın keşiyindədir. Andromed Klinikası Mərdəkan qəsəbəsi və Bakıxanovda mərkəzləri var. Bu klinikaya ay ərzində ən azı 20-yə yaxın xarici ölkələrdən xəstələr müraciət edir. Klinikanın baş həkimi 28 illik iş təcrübəsi olan, xarici konfranslarda iştirak edən dərəcəli həkim, androloq, dermatovenerolog Cəfər Quliyev Mirzəli Andromed Tibb Mərkəzinin təsisçisidir. İmplant Art Dental Klinikanın ən önəmli sahələrindən biri də uşaq stomatologiyasıdır. Uşaqlarımız 3-6 yaşlarında uşaq stomatoloqu tərəfindən müayinə edilməsi şərtdir. Çünki süd dişlərinə düzgün baxılmadığında çox sürətli kariyes əmələ gəlir və nəticədə itirilir. Süd dişlərinin də daimi dişlərdəki kimi siniri vardır və zamanında müalicə olunmalıdır. Uşaqlarda stomatoloq qorxusu olduğunda onlara psixoloji travma verməmək üçün sedasiyayla, yəni, yarı yatızdırılmış şəkildə bütün stomatoloji müdaxilələr anesteziologun iştirakı ilə həyata keçirilir. Bu da uşaqlarda stomatoloq qorxusunu yenməsinə səbəb olur. İmplant Art Dental Klinika. Qüsursuz təbəssümə sahib olun. İmplant Art Ünvan. Bəstibağırova küçəsi 26E. Telefon 050-318-99-65. Və DJ Sevka, sənə də təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Sizin də hər birinizə təşəkkürlər edirəm. Minnətdaram sizə. Və mənim də bir, əlbəttə ki, təşəkkürüm var. Mən geyimimə görə Nərgiz Butikə təşəkkür edirəm. Çox sağ olun, var olun. Və eynəyimə görə isə bu dəfə Milyoner Geyim Mağazasına təşəkkür edəcəm. Çünki orada nəinki geyimlər, eyni zamanda çox gözəl eynəklər var. Həm gün eynəkləri, həm optik eynəklər. Belə ki, hər birinizə təşəkkürlər. Və təbii ki, aksesuarıma görə glamur aksesuarı təşəkkür edirəm. Çox sağ olun. Nə gözəl ki, siz varsınız. İnstagram səhifəsindən glamur aksesuarı yazsanız, orada digər ürəyinizcə olan aksesuarları sifariş verə bilərsiniz. Təşəkkürlər. Çox sağ olun. Minnətdaram. Və sonda sizdən bir şeir. Yanmışdım odunda, olmuşam bir köz. Bitmişəm dilində şirin şəkər söz. İndi ayrılıram, ayrılığa döz. Ürəyimi sənə verib gedirəm. Getdiyim yollarda duman çən də var. Həsrətdən saçıma düşən dən də var. Yoluma boylanan gözlər səndə var. Ürəyimi sənə verib gedirəm. Bilməm ki, nə keçir indi könüldən.
Tutmuşam yükümü çiçəkdən güldən, şirin sözlər ilə ayrılıram mən. Ürəyimi sənə verib gedirəm. Bu könül sənindir, əmanət qalsın. Qəmkədər sevgidən alışsın, yansın, çağlayan göz yaşın axıb dayansın. Ürəyimi sənə verib gedirəm. Qəlbinə məhəbbət, qoy sevgi dolsun. Yanağı sevincin yaşları yusun. Dayan, dayan ayrılığa dözümün olsun. Ürəyimi sənə verib gedirəm. Ürəyim əbədi sənindir, inan. Həqiqət olana söyləmə yalan. Ey mənim könlümün, ey mənim könlümün sultanı olan. Ürəyimi sənə verib gedirəm. Ürəyimi sənə verib gedirəm. Təşəkkür edirəm. Təşəkkürlər. Sayqa ilə verilişini Andromed Klinikasının, Nur Təmizlik Xalça Yumanın, Artex Plasterlarının, NLP Centrinin, Hello Baby'nin, Bompani Məişət Avadanlıqlarının, Dərya Xalça Yuma Fabrikinin, Düyməci Jurnalının və Azmedia saytının sponsorluğu ilə izlədiniz.